Evet, devam edelim. Azerbaycan'ın torpaq ve bitki örtüyü ve landşaftları. Respublikamız ərazisində landşaftlar, landşaft sinifləri iki yerə bölündü. Deməli, dağ landşaftları və düzən landşaftlar. Ümumiyyətlə, landşaft təsnifatını apararkən sinif, yarım sinif, tip, yarım tip və növə. Düzən landşaftlar əsasən zonal qanuna uyğunluğa tabedir. Biz ötən dərslərimizdə də öyrəndik ki, zonallığı yaradan amillər nələrdir? Xarici qüvvələr, yəni temperatur və yağıntı. Burada qeyd edirik ki, yerin günəş ətrafında 66,5 dərəcə meyilli hərəkəti nəticəsində günəş şüalarının və yağıntının il ərzində qeyri-bərabər paylanması. Amma qanuna uyğun şəkildə paylanması zonallığı yaradan əsas amillərdir. Yəni eksogen təsirdir. Bir də var ki, zonallığı pozan amillər. Biz bunlara deyirdik azonallıq və yaxud da zonallığın əksi. Zonallığı nə poza bilər? Relyef, yüksək dağlıq. Məsələn, bizə xəritə sualları verir. Deyir ki, hansı ərazilərdə deməli, hansı ərazilərimizdə deyir zonallıq pozulmuştur. Üfüqi zonallıq pozulub. Üfüqi zonallıq hansı ərazilərdə pozular? Üfüqi zonallıq o ərazilərdə pozular ki, o həmin ərazilərdə dağ landşaftı üstünlüyü təşkil edir. Məsələn, bura Ant dağları, Alp dağları, Kordilyer, Atlas, Himalay dağları və s. göstərmək olar ki, zonallığı pozur. Eyni zamanda biz bunlara deyə bilərik ki, testlərdə bizə bu formada düşə bilər ki, hansı ərazilərdə şaqil zonallıq və yaxud da azonallıq üstündür, yenə də həmin əraziləri götürürsünüz. Və yaxud da ki, bizə sual düşür ki, hansı ərazilərdə şaqil zonallıq belə deyək, üstün inkişaf etmişdir. Şaqil zonallıq aydın nəzərə çarpır. Yüksəklik qurşağı aydın nəzərə çarpır. Bu tip düşə bilər. Yenə də dağlıq əraziləri götürür. Lap ilk dərsimizi yadımıza salaq. Hansı alim, səyyah İlk dəfə şaqili zonallığı tətbiq etmişdir. Alexander Yox, Humboldt, Cənubi Amerika'da. Cənubi Amerika'da hündürlük qurşaq. Maşallah, tamamilə. Alt dağları. Bəli, şimdi Respublikamızda da biz landşaftımız şaquli, yəni dağlıq ərazilərdə bir də üfüqi düzən ərazilərimizdə olur. Düzən ərazilərimizdə yayılan əsas landşaftlar yarım səhra və quru çöl landşaftlarıdır. Bəli. Sonra gəlir yarım səhra, quru çöl. Sonra Böyük Qafqazda tamamilə fərqlidir və digər ərazilərdə də fərqlidir. Baxın, burada biz landşaftları aydın şəkildə bir daha görə bilərik ki, Böyük Qafqazda yarım səhra, quru çöl, dağ çölləri, dağ meşə, subalp çəmən, alp çəmən, subnival və nival landşaftları rast gəlinir. Yəni subtropikdə rast gələ biləcəyimiz landşaftlara rast gəlirik. Yəni yarım səhra olsaydı gələrdi, indi yoxdur deyə respublikamızda gəlmirik. Həm də belə bir suallar düşür ki, hündürlüyü 5000 metr olan hansı enlikdə yerləşən dağda daha çox landşafta rast gələrik? Biz bura mülayim və subtropiki götürə bilərik. Arktik ərazilərdə Mülayimde daha çox. Bəli. mülayimlikte daha çok Bəli, olan mülayim landşaftlar. daha çox olur. Digərlərində isə daha az olur. Xüsusən də ekvatorial ərazilərdə də bunlar qədər olmur. Tropiklərdə də olmur. Çünki orada yəni iqlim şəraiti çoxalmasına imkan vermir. Amma mülayimlərdə çox olur. Respublikamızda düzənliklərdə dedik ki, nə yaranır? Zonal landşaft. Bura yarım səhra quru çöl aiddir. Sonra intrazonal landşaft var ki, biz dedik zonallığı pozan amillərdən biri dağdır. Dağlıq ərazidir. Digəri yeraltı sulardır. Qismən yeraltı sular təsir edir. Digəri isə süxurların tərkibidir. Süxurların tərkibi də zonallığı pozur. Məsələn, Respublikamız ərazisində şirin qurun sularının yer səthinə yaxın yerləşməsi ilə düzən ərazilərdə yarım səhra yaranmalı halda yaranır düzən meşə landşaftı. Hə, bunu da aid olur nə? İntrozonallar. Və yaxud da Respublikamızda bataqların yaranması da introzon landşafta aiddir. Baxın, burada xəritəsi var bizim yayıldığı ərazilərə. Xüsusən qeyd etmişik burada. Şollar düzü, Lənkəran ovalığı və Qanıpəri çayda düzən meşə landşaftı yaranır. Yenə də yaranma səbəbi yeraltı suların səthə yaxın yerləşməsidir. Düzən meşə landşaftıdır. Altında meşə çəmən və meşə qəhvəyi torpaqlar inkişaf etmişdir. Bir də kürboyu toyay meşələrinə də rast gəlir.
Sonra respublikamızda torpaqlar da eyni qaydada landşaftlara uyğun paylanıb və düzən ərazilərimizdə qeyd etdik ki, yarım səhra landşaftıdır. Onun da altında boz, boz çəmən, boz qonur və boz çəmən və şoran şorakətli torpaqlar yayılmışdır. Torpaqlar da iki yerə bölürük. Düzən torpaqlar və dağ torpaqlar. Düzən torpaqların tipləri boz, boz çəmən, şoran, meşə çəmən, boz qonur, şoraşətli torpaqlardır. Yayıldığı ərazilərdə qeyd olunur. Boz torpaqlar Kürəraz və Naxçıvanda geniş sahə tutur. Boz çəmənlər Şirvan, Mil, Muğan düzləri. Çünki burada irrigasiya şəraitində əkinçilik inkişaf etmişdir. Və bu ərazilərdə çəmənliklər üstünlüyü təşkil edir. Şoran ərazilər Kürəraz, Abşeron şəhər ərazisində talalar şəklində yayılıb. Şoranlıqların da yenə qeyd edirik əsas səbəbi qurum sularının, Şoran qurum suları səthə yaxın yerləşir və yaxud da ki, suvarma kanalından sızan sular qurum sularının səviyyəsini artırır və beləliklə torpaqların şoranlaşmasına səbəb olur. Çəmən meşədə qeyd etdiyimiz intrazonal landşaft altındadır. Lənkəranda isə sarı torpaqlar, rütubətli subtropik şəraitində sarı torpaqlar geniş sahə tutur. Boz qonur Qobustan, Abşeron, Cənub Şərqi Şirvan düzlərində. Əsasən, bu fikir versəz, boz qonur arid ərazilərdədir. Qobustan, Abşeron, Cənub Şərqi Şirvan. Şorakətli boz qonur isə Abşeronun qərbi Qobustan, Cənub Şərqində, Samur dəvəsinin Cənub Şərqində rast gəlir. Dağlıq ərazilərdə isə sarı torpaqlar dediyi həm Lənkəran ovalığında, həm də Talış dağlarının ətəklərində rast gəlir. Sonra hündürlüyə qalxdıqca landşaft dəyişdiyi üçün altındakı torpaq da dəyişir təbii ki. Birinci açıq gəlir 408 metr hündürlükdə. Sonra hündürlük artdıqca rəngin humus qatı artır və rəngin tündləşməsinə səbəb olur. Tünd şabaltı yaranır. Bu da əsasən 400-800 metr hündürlükdə mülayim istiqlim şəraitində, Böyük və Kiçik Qafqazın dağətəyi ərazilərində, Gəncə Qazax düzündə və Aznahur Ceyran çöldə yayılmışdır. Bilirsiniz ki, həmin bu qeyd etdiyimiz ərazilərdə quru çöl landşaftları, quru çöl və dağ çölləri landşaftları yayılmışdır. Qəhvəyə sonra gəlir şabaldıdan sonra qəhvəyi torpaqlar 700-2000 metr hündürlükdə xüsusən də palıd və kserofit kolluqlar altındadır. Çünki bunlar istisevərdir, ariddirlər bəziləri. Ona görə də burada qəhvəyi torpaqlar üstünlüyü təşkil edir. Qəhvəyi torpaqların üzərində vələs və fıstıq meşələri altında qonur meşələrdir. Rütubətlənmə əmsalı vahiddən böyükdür. Əsasən soyuq iqlim şəraitində inkişaf etmişdir. Sonra gəlir dağ qara torpaqlar. Bu da mülayim istiqlimdədir. 7000-2000 metr hündürlükdə və talalar şəklində yayılıb. Şamaxı, İsmaili, Şəmkir, Gədəbəy, Xocavənd, Füzuli rayonlarında talalar şəklində yayılıb. Bax, bunlar keçmiş meşələrin altı ola bilər, keçmiş bağların altında yayılmışdır. Bilirsiniz ki, qara torpaqlar da humus qatının ən çox olduğu torpaqlardır, ən münbit torpaqlardır, ən məhsuldar torpaqlardır. Sonra gəlir dağ meşədən sonra dağ çəmən landşaftı iki yerə bölürük. Subalp və Alp çəmənləri. Bunların da altında yayılan torpaqlar ibtidai torflu çimli torpaqlardır. Yumşaq çimli və ya qara torpağa bənzər növlər var. Burada da rütubətlənmə əmsalı vahiddən böyükdür. Güneş radiasiyasının miqdarı boldur, amma aqroiqlim ehtiyatları məhduddur. Bu ərazilər daha çox deməli, yay otlaqları biçənəklər kimi istifadə edilir. Əkinçilik üçün əlverişli deyildir. Torpaqlar belə. Respublikamızda yayılan bitkilər də əsasən landşaft üzrə düzən ərazilərdə və dağlıq ərazilərdə müxtəlif yayılıb. Həmçinin də heyvanlar aləmini də belə deyək, hündürlük, bitki örtüyü, landşaft heyvanlar aləmində yayılmasına təsir etmişdir. Respublikamızda ərazisində çoxlu sayda endemik və relikt bitkilər var. Endemik bitkiləri ümumiləşdirdik ki, yalnız bir ərazi üçün xasdır. Relikt bitkilər isə qədim dövrlərdə olub və hal-hazırda da onlar belə deyək, qalmaqdadır. Müasir dövrdə də qalır. Həmin bitkilərə relikt bitkilər deyirik. Və misal olaraq da dəmir ağacı, Eldar şamı, Qara çöhrə, saqqız ağacı, azad ağacı qeyd olunmuşdur və bunlar da əsasən milli parklarda, qoruqlarda, yasaqlıqlarda qorunur. Sonra Toğay meşələri ətrafında qeyd etdik ki, yəni çaylar boyunca, xüsusən də Kür çayında meşələr çaydan sızan sular vasitəsilə qidalanaraq burada bir meşələr yaradır. Buna da deyirik Toğay meşələr. Toğay meşələrində xüsusən tərkibi Ağyarpaq qovaq, Söyüd, Qarağac
ve kiçik çöl bitkilərindən ibarətdir. Sonra gələk, əsasən bunlar burada da qeyd olunub torpaqların istifadə sahələri. Sonra hidropon ve kokopitlə tanışıq. Hidropon əsasən isti ölkələrdə, Küveyt, Birləşmiş Ərəb Əmirliği, İsrail, kokopit isə Cənubi Asiyada kokos qabığından hazırlanan belə deyək, alternativ torpaqdır. Bunlar torpağın əvəzicisidir və torpaqsız əkinçilik adlanır. Bunlar respublikamızda da istifadə edilir. Sonra respublikamızın meşələri. Əvvəllər respublikamızın meşələrin sahəsi daha böyük sahə tuturdu. Amma hal-hazırda qırılaraq cəmi 11% qalıb təxminən. Respublikamızda meşələr Böyük Qafqaz, Kiçik Qafqaz, Talış dağlarında, Naxçıvanda dağlar şəklində yayılıb. Və son belə deyək də son illər meşələrin qırılmasının əsas səbəbləri qeyd etmək olar ki, əkinçiliyin inkişafı. Əkinçiliyin inkişaf etdikcə insanlar əkin sahələrini genişləndirmək məqsədilə düzən ərazilərdə meşələri qırmışlar. İkinci bir məsələ yanacaq məqsədi ilə qırdılar. Çünki insanların o dövrdə qazı və s. yox idi. Odunla qidalanır, belə deyək, istiliyi təmin edirdilər. İkinci bir hal-hazırda məsələn bir kəndlərimiz var ki, qaz çəkilməyib deyə meşələrdən hələ də istifadə edirlər. İkinci bir məsələ isə tikinti məqsədinə həmin ərazilər, ağaclar qırılıb. İndi hal-hazırda respublikamızın cəmi 11% meşə örtülüdür və sənaye əhəmiyyətli deyil. Onlar da qoruqlar şəklində, milli parklarda, qoruqlarda və ya saxlıqlarda qorunmaqdadır. Burada respublikamızın landşaftlarıdır, qeyd etdik. Böyük Qafqazda yarım səhra, quru çöl, dağ çölü, dağ meşəsi, subay çəmən, alp çəmən, subnival, nival landşaftlar yayılıb və bu landşaftlar respublikamızda rast gəlinən bütün landşaftlara Böyük Qafqazda rast gəlir. Amma Kiçik Qafqaza fikir versək, bir quru çöldən aşağıda, yəni yarım səhraya rast gəlmirik, birini aşağıdan seçirik, birində yuxarıdan. Bir də Nivala rast gəlmirik. Deməli, Kiçik Qafqazda Böyük Qafqaza nisbətən birin yuxarıdan sildiyi, birin aşağıdan. Yəni yarım səhra yoxdur, Nival landşaft yoxdur. Sonra növbətiyə baxıram. Naxçıvan. Naxçıvanda yarım səhra var, quru çöl var, dağ çölləri də var. Burada deməli nə yoxdur? Dağ meşə yoxdur. Böyük Qafqazdan fərqli olaraq. Dağ meşə əvəzinə dağ kserofit, bitki və kolluqlar yayılmışdır. Sonra subalp çəmən, alp çəməni, subnival və nival. Nival da burada xüsusən Qafçıq ətrafında yayılmışdır. Talış dağlarında isə burada da fərqlidir. Birbaşa düzən meşə gəlir. Düzən meşədən sonra dağ meşə gəlir. Dağ meşədən sonra dağ quru çölləri gəlir. Sonra dağ kserofit kolluqlar. Deməli burada alp çəmənlərinə rast gəlmədim. Burada subnivala rast gəlmədim. Nivala rast gəlmədim. Eyni zamanda danışaq, burada da qeyd etmişik. Məsələn, Araz çayından Qafçığa qədər qalxsa, hansı landşaftlara rast gəlirik? Burada landşaftlara aid olan xüsusiyyətləri qeyd etmişik. Məsələn, yarım səhra quru çöl respublikamızda Kürərəz ovalığı, Samur dəvəsi, Abşeron, Arazboy düzənliklərdə yayılıb. Vilayət olaraq Kiçik Qafqazda rast gəlinmir. Xüsusiyyətləri boz qonur, boz çəmən torpaqlar yayılıb. Suvarma əkinçiliyi, yəni irrigasiya inkişaf edib, rütubətlənmə əmsalı 0,3, yəni çox deyil. Torpaq səthinin 30-40% bitki ilə örtülüdür. Qalanları, belə deyək, bitki örtüyü olmayan çılpaq ərazilərdir. Respublikamızda ən geniş sahə tutan landşaftdır. İqlim də bilirsiniz ki, yarım səhra quru çöldür ən çox tutan. İrrigasiya şəraitində pambıqçılıq, taxılçılıq, quru subtropik meyvəçiliyi inkişaf edib. Bir də qış otlaqları kimi və əkinçilik kimi istifadə edilir. Düzən meşənin də yayıldığı əraziləri qeyd etdik. Sonra yarım səhətdən sonra gəlir quru çöl. Quru çöllər 200-600 metr hündürlüklər arasında yayılır. Torpaq səthinin 70-80% bitkilərlə örtülüdür. Rütubətlənmə əmsalı vahiddən azdır yenə. İrrigasiya şəraitində əkinçilik inkişaf edib. Açıq şabaldı torpaqlar yayılır. Bu da respublikamızda dağətəyi ərazilərdədir. Böyük və Kiçik Qafqazın dağətəyi Aznahur Ceyran çöldə, Naxçıvanda və Şirvan düzünün şimal hissəsində rast gəlir. Sonra dağ çölləri. Dağ çöllərinin yayıldığı ərazilər Kiçik Qafqazın dağətəyi, Aznahur Ceyran çöl, Talış dağlarının şimal qərbi. Hündürlük 600-1800 metr arasındadır. Torpaqlar tünd şabaldıdır. Görürsünüz, çöllərdə açıq şabaldı, dağ çöllərində isə tünd şabaldı torpaqlardır. Qara və qəhvəyi torpaqlar geniş sahə tutur. Burada isə dəmiyə əkinçiliyi
və meyvə bağları kimi istifadə edilir. Sonra gəlir dağ meşə landşaftı. Dağ meşə landşaftında deməli aşağı hissələrdə nə olur? Palıd və istisevər palıd və kserofit kolluqlardır. Onlar altında qəhvəyi torpaqlardır. Yuxarıda soyuğa davamlı soyuqsevər vələs və fıstıq meşələri altında qonur meşə torpaqları yayılmışdır. Bəs ümumilikdə bu ərazilərdə rütubətlənməmiş vahiddən böyük və vahidə yaxındır. Deməli, qonurda vahiddən böyükdür, qəhvədə isə vahidə yaxındır. Təbiət ikinciliyi kimi inkişaf etmişdir. Torpaqlarda humus miqdarı çox olur. Yayıldığı ərazilər Böyük Qafqaz, Kiçik Qafqaz və Talış dağları. Dağ çəmən landşaftlarına aid olan xüsusiyyətlər. Dağ çəmən də bilirsiniz ki, əsasən alp və subalp çəmənlərinə bölürük. Radiasiyanın miqdarı burada boldur, amma istilik olmadığı üçün akvaryum ehtiyatları məhduddur. Yay otlaqları və biçənək kimi istifadə edilir. Burada dəmiyə ikinciliyi olmaz. İqlim çox soyuqdur, akvaryum ehtiyatları yoxdur. Soyuq və dağ tundra kimi iqlim hakimdir. Rütubətlənmə misalı vahiddən böyükdür burada da. İbtidai torflu, çimli torflu, qara torpağa bənzər podzollu torpaqlara rast gəlirik. Subalp çəmənlərində otların hündürlüyü daha çoxdur. Birilik və çoxullu bitkilərdir. Hündürlüyü 1,5 metr, metrə çatan hündürlüklərdən ibarətdir. Sonra alp çəmənləri 2600-3000 metr yüksəklikdə alçaq boylu sıx otlaqlanır. Deməli, bax, subalp çəmənlərində otun hündürlüyü çoxdur, amma alp çəmənlərində isə daha hündürdə yerləşir. Sıx otlaqlardır, amma hündürlüyü çox deyil, alçaq boylu otlardır. Alp xallarda adlandırılır. Və məhsuldarlıq aşağıdır. Burada da Naxçıvanda rast gəlməyəcək. Naxçıvanda üzr istəyirəm, rast gəlirik. Kiçik Qafqazda rast gəlirik. Böyük Qafqazda rast gəlirik. Talışda rast gəlməyəcək. Deməli, Talış dağlarında dağ çəmən landşaftına rast gəlmirik. Sonra subnival-nival landşaftdır. Burada da günəş radiasiyası bol, aqroiqlim ehtiyatları məhduddur. Mümkün buxarlanmanın kəmiyyəti aşağıdır. Rütubətlənmə misalı vahiddən böyükdür. Turoq dərələr, moren təpələr, karlar, sirklərə geniş rast gəlinir. Burada da Nival landşaftının yarandığı ərazilərdə, xüsusən də bunlar bilirsiniz ki, tundra iqlim şəraitində yayılmışlar. Soyuq və tundra iqlimində. Nivalda demək olar ki, temperatur il boyu 0 dərəcədən aşağı olur. Daimi qar xəttindən yuxarıda yerləşdiyi üçün. Yayıldığı ərazi orta iliş temperaturdan söhbət edir təbii ki. Sonra yayıldığı ərazilər Böyük Qafqazda hündürlüyü 3900-4000-dən yuxarı olan ərazilər, Kiçik Qafqazda Zəngəzur silsiləsində qapıcıq ətrafı ərazilərdə və subnival landşaftda deməli bunlarla yanaşı vulkanik yayla və Murov silsiləsində rast gəlirik. Bu da Respublikamızın landşaftlarıdır, landşaft xəritəsidir, dərslikdə verilib deyə bunu da oxuyarkən diqqətlə təhlil etmək lazımdır. Gəlirik Milli Park və Qoruqlara. Respublikamızda olan bitkilər, ümumiyyətlə landşaft kompleksi, heyvanlar aləmi, orada olan hər bir şey qorunur. Mühafizə etmək üçün belə deyək, bir sıra mühafizə obyektləri yaradılmışdır. Bu mühafizə obyektlərini qruplaşdırırıq. Milli Park, Qoruq, bir də yasaqlıqlar. Deməli, qoruq nədir? Qoruq bütün komponentlər, landşaftlar qorunur. İnsanların təsərrüfat fəaliyyətinə icazə verilmir. İnsanların, yəni bura girişi qəti qadağandır. Burada ancaq icazə ilə elmi təcrübə işləri aparmaq olar. Təbii ki, alimlər elmi təcrübə işləri apara bilərlər. Deməli, qoruqlarda insanların təsərrüfat fəaliyyətinə icazə verilmir. Milli parklarda qoruqlarla eyni statusa malik olur. Lakin milli parklarda xüsusi ərazilərdə insanların gəzintisinə, istirahətinə icazə verilir. İnsanlar yəni bu ərazilərdə gəzə istirahət edə bilər. Məsələn, misal üçün Şahdağ Milli Parkı, Samur Yalama Milli Parkı deyə bilərik ki, insanlar ora girib istirahət edə bilir. Yasaqlıqlarda isə yalnız bir neçə komponent belə deyək, qorunur və bəzi təsərrüfat işlərinə icazə verilir. Deməli, qoruqlarda təsərrüfat işlərinə icazə verilmədi. Milli parklarda qoruqlardan fərqli olaraq insanların istirahətinə icazə verilir, gəzintisinə icazə verilir. Yasaqlıqları qoruqlardan fərqləndirən əlamət isə yalnız bir neçə komponent qorunur. Amma qoruqlarda necə idi?
Bütün kampanyetler korunurdu. Koru ve milli parklarda bütün kampanyetler korunur. Ama yasallıklarda bir neçe kampanyet korunur. Tamam mı? Sonra çete respublikamızda olan esas milli parklara. Respublikamızda olan milli parklar, esas milli parklar hansılardır? Zaqatala yoxlar qoruldu. Deməli, əsas milli parklarımız hansılardır? Milli parklarımız, deməli, neçə milli parkımız var? 10 dənə milli parkımız var. 10 dənədir, bəli. Burada 9-u qeyd olunub, bunu əlavə edirəm onun üçün. Deməli, Samuryalama Milli Parkı Almanya'nın təşəbbüsü ilə yaranıb. Samuryalama Milli Parkı. Sonra Şahdağ Milli Parkı respublikamızın ən böyük milli parkıdır sahəsinə görə. Altıağac Milli Parkı, Abşeron, Göygöl, Ağcöl, Şirvan, Zəngəzur və Hirkan. Ən axırıncı yaradılan isə Qızılağac Milli Parkıdır. Deməli, 10-cu Milli Parkımız hansı olur? Kızlar Qızılağac. Baxın müəllimlər, burada Qızılağac, bir də Ağcöl, Ağcöl. Bunlar ikisi UNESCO'nun Ramsar siyahısına daxil olub. Ramsar siyahısına daxildir. Ramsar siyahısı nədir? Köçəri quş İranın Ramsar şəhərində bağlandığı üçün belə adlanır bu müqavilə və köçəri quşların və yaxud da su quşların qorunduğu, əlavə olunduğu bir siyahıdır ki, bu da bizim respublikamızda Qızılağac və Ağcıl qoruqları həmin siyahıya düşmüşdür. UNESCO'nun Ramsar siyahısı. Samur yalama düzən landşaft, meşə landşaftı qorunur. Samur dəvəçi ovalığındadır, Xaçmaz rayonunda. Yalnız bir rayonda. Bax, bura diqqət yetirmək lazım. Testlərə bizə necə düşür? Yalnız bir rayon ərazisində yerləşən milli parkları seçin. Samur yalamanı qeyd edərik. Sonra İkidən daha çox deyəndə, məsələn, ən böyüyü Şahdağdır. Turizm kompleksi, dağ landşaftları, komponentləri qorunur. Böyük Qafqaz dağlarındadır. Ən çox rayonları əhatə edənlər budur. Qusar, Quba, İsmaili, Şamaxı, Oğuz, Qəbələ. Altıağac meşə landşaftı qorunur. Bu da Böyük Qafqazdadır. Xızı, Siyəzən rayonlarını əhatə edir. Abşeronda Xəzər su itisi qorunur. Abşeron yarımadası. Bu bildiyimiz Xəzərin Şahdili burnunda olan qoruqdur. Xəzər rayon ərazisini əhatə edir. Bakının 12 rayonundan biridir. Göygöl Kiçik Qafqazdadır. Göllər kompleksi Qarmaq-Varişan və Xallı-Maral qorunur. Murovun şimal yamacındadır. 3 rayon əhatə edir. Göygöl, Daşkəsən, Gironboy. Ağcöl su quşları Mildüzündə, Ağcabədi və Beyləqan rayonlarının sərhəddində yerləşir deyə hər iki rayonu əhatə edir. Şirvan, Ceyranlar və su quşları qorunur. Cənub Şərqi Şirvan düzü, Salyan, Neftçala, Qaradağ. Zəngəzur Milli Parkı Həsən Əliyevin adını daşıyır. Dağ çəmənli landşaftı, Araz palıdı, Bəbir, Vezuvar keçisi qorunur. Şahbuz, Çulufa və Ordubad rayonlarını əhatə edir. Hirkan Milli Parkı relikt və endemik bitkilərdir. Talış dağlarının ətəklərini, Lənkəran və Astara rayonlarını əhatə edir. Bir də qaldı Qızılağac. Kızlar. Qızılağac da hansı rayon Su ərazidir? kuşları. Lənkəran. Lenceran'dı. Qızılağac, bəli, Qızılağac, Lənkəran ərazisini əhatə edən qoruqlara aiddir. Milli parklar. Mühafize orada su kuşları demeden. Bəli, orada köçəri quşlar qorunur. Hə, bir də bizə belə bir sual düşə bilər ki, hansı qoruqlar milli parklarımızda Xəzər dənizinin flora və faunası qorunur? Burada Xəzərə çıxış olanları qeyd edəcək. Xəzərə çıxış olanlar. Sonra. Kızlağaç'la Hirkan demelim bu arada. Şirvan. Hirkanın çıxışı yoxdur. Hirkanın çaşdıra Yok, yok, yok. Yok, yok. bilir. Qızılağac götürürük. Bəli, Qızılağacı var. Samur yalama Hə, Samur Yalaman da sahillərinə çıxışı var deyə Samur Yalamanı da götürürük. Bəli. Yəni Xəzərin hansı flora və faunasını qorunur? Çünki biz deyirik ki, milli park və qoruqlarda kompleks qorunur. Bütün komponentlər qorunur. Hə, sonra bizə sual verirlər ki, testlərdə. Hansı qoruqlar milli park daxilində yerləşir? Və yaxud da milli park daxilində yerləşən qoruqları seçin. Məsələn, Pirqulu,
İsmayıllı Qəbələ. Bunlar Şahbuz Şahla. Park ərazisindədir. Şahbuz Dövlət Qoruğu isə Zəngəzur Milli Parkındadır. Qayıdaq qoruqlara. Zaqatala qoruğu dağ meşə landşaftı qorunur. Balakən və Zaqatala rayonlarını əhatə edir. İllisu Qax rayonunda yerləşir. Dağ meşə və meşə landşaftı qorunur. Bunlar hər ikisi Böyük Qafqazın cənub yamacıdır. Çorçay Bozdağın təbii landşaftı qorunur. Kür çökəkliyi vilayətindədir. Goranboy və Yevlax rayonlarını əhatə edir. Eldar şamı. Relikit ve endemik bitkiler. Eldar şamı. Bak burada qeyd olunub. Relikit ve endemik Eldar şamı olur. Ceyran çöl ve Alçaq dağlığını əhatə edir. Samux rayonu bura aiddir. Türyan çay. Ayrı seyrək meşələrdir. Burada da xüsusən saqqız ağacı ve ardıc qorunur. Bir de saqqız ağacı bizde hansı meşələrdə geniş yayılmışdı? Hansı düzənlikdə? Qarabağ düzündə. Meşənin adı nə idi? Sultanbud Meşəsində saqqız ağacı qorunur. Ama burada edirik ki, həm də Türyan çay qoruğunda saqqız ağacı və ardıc ağacı qorunur. Azınıq Alçaq dağlığını əhatə edir. Ağdaş, Göyçay, Qəbələ və Yevlax rayonlarını əhatə edir. Qaragöl, göllər ətrafı kompleks qorunur. Laçındadır, vulkanik yaylanın cənub hissəsində. Qarayazıda Tuğay meşələr və Ağstafa rayonundadır. Şirvanda ceyranlar və su quşları. Şirvan qoruğudur, həm də milli parkdır. Evet. Salyan, Neftçala və Qaradağ rayonlarını əhatə edir. Qızlağac, köçəri quşlar qorunur. Xəzər sahillərində, Lənkəranda. Fikir verin, Qızlağac və Şirvan həm qoruq, həm də milli park. Qobustan qaya üstü rəsimlər, abidələr, Ələt tirəsi ətrafında Qaradağ Abşeron ərazisidir. Bəsitçay, Şərq Çınarı qorunur. Kiçik Qafqazın cənub şərqi Zəngilan. Hə, bunlar işğal altında olan ərazilərdir. Artıq onlardan çoxunda işğal altında olduğu üçün, belə deyək, təbii komponentlər pozulduğu üçün qoruq rejimi ləğv olunmuşdur. İndi bizə sual düşür ki, hansı qoruqlarda, milli parklarda təbii tarazlıq pozulub? İşğaldan azad olunan əraziləri qeyd edəcək. Qaragöldən bəs say götməliyik də əslində orada. Bəli. Bakı və Abşeron falçıq vulkanlarının qorunduğu bir qoruq var ki, 52 ədəd burada falçıq vulkanı qorunur. Xəzər sahilləri Bakı və Abşeron yarımadasını əhatə edir. Sonra gəlirik yasaqlıqlar. Burada ən çox bizə soruşulan nədir? Hansı yasaqlıqlarımız deməli deyir ki, işğaldan azad olunub. Bunu belə yadda saxlayırıq. Deməli, Araz boyu iki yerdədir. Bir Naxçıvandadır, bir də deməli Qubadlıda. Araz boyu. Araz boyu. 2 Laçın. 3 Daşaltı. 4 dənədir. Bir də Qubadlı yasaqlığı. Deməli Araz boyu, Laçın, Daşaltı və Qubadlı yasaqlıqları işğaldan azad olunmuşdur. Bunlara nədir? Aldıq. Aldıq. Bunları almışıq. Yəni işğaldaydı. Sonra bunlar getdi. Gəlirik Naxçıvanda olan yasaqlıqlara. Naxçıvanda olan yasaqlıqlar Arpaçay yasaqlığı, sonra Arazboy yasaqlığı və Ordubad yasaqlığı. Sonra gəlirik. Gəlirik Lənkəran vilayətinə. Burada olan yasaqlıqlara baxırıq. Burada xüsusən Ruvardır yasaqlığı. Adları qəribə Zuvan. gəlməsin. Bunları bəli, əzbərləmək lazımdır. 23 burada qeyd olunub. Ruvarı Zuvan yan-yanadır. 24-də Hirkan. Hirkan həm milli parkdır, həm də ki yasaqlığı mövcuddur. Sonra burada var. Deməli 18 rəqəmlə ifadə olunub. Kiçik qızlağac. Bura böyük qızlağac. Burada kiçik qızlağacdır. Yasaqlığı var. Burada da su quşları qorunur. Sonra Bəndoban yasaqlığı. Bəndoban Şirvanın şimal hissəsindədir. Şirvan Milli Parkı daxilindədir demək olar ki. Bir də Xəzər dənizinin adasında yerləşən Gil adası. Burada da quşlar mühafizə olunur. Gil adası yasaqlığında quşlar mühafizə edilir. Sonra var
Deməli, Qusar əsarlığı, Zaqatala bu hissədə. Sonra gəlir Şəki əsarlığı var. Sonra var Qax Aznahur əsarlığı. Sonra var Şəmkir əsarlığı. Sonra var Bərdə əsarlığı. Sonra Qızılca əsarlığı. Deməli, Daşkəsən rayon ərazisindədir. Belə. Daşaltını da bildik. Qəbələ yasallığı var. Bir de İsmayıllı yasallıkları. Əsas yasallıklarımız məhz bunlardır. Qarayazı Axıstafa. Bir de burada Qarayazı Axıstafa yasallığı vardır. Lord indi üzerinde işleyip size yaxşı formada göndereceğim. Sualı olan var mı?